Dövlət başçısının son fərman və sərəncamları ilə minimum əmək haqqı 250 manattan 300 manata çatdırıldı. Vahid tarif üzrə maaş alan şəxslərin hər birinin vəzifə maaşları artırıldı. İn zamanda müəllimlərin əmək qolarında ciddi artım müşahidə olundu. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlil Babayev Real TV-yə müsahibəsində deyib. Əmək islahatının ümumilikdə 1 milyon şəxsi əhatə etdiyini söyləyən nazir 2022-ci ilində sosial islahatlar ilə olaraq yadda qalacağını istisna etməyib. Ölkə başçımızın siyasətində həyata keçirdiyi tədbir və proqramlarda sosial sahə hər zaman öz prioritetliyini qoruyur və Ə, çox deyil, cəmi ə, son 3 ilə biz nəzərsəlsək, görərik ki, hər il demək olar ki, çox geniş sosial təslahatlar proqramı icra olunubdu. Təkcə 2019-cu ildə 4 milyon 200 min insana əhatə edən böyük sosial təslahat paketləri icra olundu. 20-ci ildə pandemiyanın təsirlərinin yumşaldılması üçün böyük ə, paket vətəndaşlarımız üçün icra olundu və əlbəttə ki, cari ildə də postmuharibə dövründə də Bu sosial islahatlar davam ettirildi. Bu məqsədlər üçün ayrılan vəsait 740 milyon manattan artıqdır cəmi 1 il ərzində. Yəni bu davamlı ödənişdir və hər il 740 milyon manat məhz bu məqsədlər üçün dövlət büdcəsindən ayrılır. Minimum əmək haqqı vahid tarif cədvəli üzrə işləyən 400 min dövlət sektorunda çalışan vətəndaşımızın əmək haqqını artırmaqla yanaşı, özəl sahədə də təqribən 300-400 min insanın maaşının artımına səbəb olacaq. Bizim gözləntimiz ondan ibarətdir ki, vahid bilirsiniz ki, bu üzrə işləyənlərin əmək haqqları orta hesabla aylıq 80 manat artacaqdı. Və bu çox geniş sektordur. Burada sosial sahədə işləyən vətəndaşlarımız da var, burada ə, mədəniyyət sahəsində işləyənlərimiz var, kommunal sektorda işləyənlərimiz var. Yəni çox geniş bir spektrə əhatə edən əmək haqqı islahatıdır və eyni zamanda özəl sektorda da qeyd etdiyim kimi minimum maaha 300 manata qalxdığı üçün xüsusilə aşağı əmək haqqı alan insanlarda bu ciddi bir artımla nəticələnəcək. Müəllimlərimizdə isə əmək haqqı artımı orta hesabla aylıq 110 manat olacaqdı və təqribən 165 min müəllimimizin əməkləri dediyim kimi bu paket çərçivəsində artırılacaqdır. Minimum əmək haqqının artırılması maaşların ədalətli bölgüsü baxımından dövəmlidir. Azərbaycan da əgər cəmi 3 il öncəyə nəzər salsaq, xalis minimum əmək haqqının xalis orta əmək haqqına nisbəti 26% idi. Artıq bu rəqəm 38%a çatıbdı və biz düşünürük ki, növbəti ilin artımı ilə orta əmək haqqı artımını nəzərə aldıqda biz bu rəqəm artıq 40 faizi keçəcəkdir. Bu da çox önəmli bir indikatordur. Avropa Sosial Xartiyası ilə ölkələr üçün müəyyən edilmiş normativə biz ciddi şəkildə yaxınlaşıırıq. Ümumiyyətlə minimum əmək haqqının ədalətli bölgüsü onu tələb edir ki, xalis minimum əmək haqqının orta əmək haqqına nisbəti davamlı şəkildə artırılsın və 50 faizə yaxınlaşdırılsın. Bu dediyim kimi əmək haqqı sisteminin ədalətli bölğüsünün bir göstəricisidir. Qeyd edək ki, Azərbaycanda yaşayış minimumunun həddi 2022-ci ilin dövlət büdcəsində 210 manat məbləğində müəyyən edilib. Bu isə onu göstərir ki, minimum əməyəklərin artımı yaşayış minimumunu 43% üstələyəcək.